Salam dostlar, hər birinizi PowerPoint-in 9-cu dərsində xoş gördük. Bugün dərsimizdə biz dünən dərsimizdə söz verdiyimiz kimi table, yəni slaydımıza cədvəlləri açdığımızdan sonra qarşımızda açılan menyulara baxırdıq. Dizayn menyusu ilə işimizi bitirdik və layout menyusuna baxmaq üçün bugün dərsimizi keçirik dostlar. İlk növbədə birinci hissə select hissəsidir. Select hissəsi dostlar seçmək üçün istifadə olunur. Select table dediyimizdə bütöv cədvəl seçə bilirik. Gördüyünüz kimi select column dediyimizdə həmin yəni kursor hansı sütunun üzərindədirsə həmin sütunu seçə bilirik və select row dediyimizdə isə bütün hissələri, bütün sətirləri seçmək üçün istifadə olunur. Yəni kursor hardadırsa onu seçə bilərik dostlar. Növbəti hissə view grid line hissəsidir. Grid line nə deməkdir dostlar? Grid line arxadakı qırıq-qırıq xətlərdir. Həmin xətləri görmək üçün bundan istifadə edə bilərik. Əgər xətləri görmək istəyiriksə, bundan istifadə edə bilərik. Bunu tam içəri yerləşdirək. Bu hissəni isə kəsək. Qatlayaraq bu hissəni də kəsdik. Növbəti isə delete hissəsidir dostlar. Delete hissəsi kursorun olduğu yeri silmək üçün. Delete column dediyimizdə kursorun olduğu sütun silinəcək və digər hissədən delete row dediyimizdə kursorun olduğu sətir silinəcək və delete table dediyimizdə isə bütöv cədvəl silinəcək dostlar. Növbəti isə insert dostlar. Insert hissəsi nə işə yarayır? Insert above dediyimizdə kursor olan hissənin yuxarısına bir sətir əlavə edə bilirik. Bunları araşdırın adlarınız, kolumlar və rowlar deyə. Onun üçün üzr istəyirəm. Növbəti below hissəsidir. Kursorun olduğu sətrin altına sətir əlavə etmək üçün istifadə olunur. Below dediyimizdə aşağı hissəyə bir sətir əlavə etdi. Insert left kursor olan sütunun sol tərəfinə bir kolum əlavə edir. Insert right dediyimizdə isə sağ tərəfinə bir kolum əlavə edir. Gördüyünüz kimi bu kolum əlavə etdi. Növbəti isə merge cells, yəni iki sətiri seçdiyimizdə dostlar merge cells deyərək ortanı açar və ikisini bir-birinə birləşdirə bilərik. Excel ilə bundan tanışıq. Split cells nə deməkdir? Bunu silək. Split cells məsəl üçün bir xananı seçdik və həmin xananı bayaq gördüyünüz kimi burada iki xananı seçdik, bir xanaya çevirdik. Ortadakı merge cells deyərək. İndi isə həmin bu iki xanaya çevirdiyimiz hissəni yenidən qaytarmaq istəyirik iki xanaya. Bunun üçün number of columns to number of row 1. Yəni bir sətir və iki sütundan ibarət olsun. OK dediyimizdə gördüyünüz kimi yenə yarıya böldü və iki sütun və bir sətirdən ibarət oldu dostlar. Height və width hissələr nə işə yarayır? Height hündürlük deməkdir. Width isə genişlik deməkdir dostlar. Distribute row, yəni sətirlərin hamısının bu hissədə olan sətirlərin hamısını eyni ölçüdə payla. Distribute columns, kolumları eyni ölçüdə paylamaq üçün istifadə olunur dostlar. Və burada nə işə yarayır? Bunlar nə işə yarayır? Bunlar yazıları sola, sağa, ortaya, yuxarı, aşağı yerləşdirmək üçün istifadə olunur. Əgər buradan kursora baxsanız onun yerlərini görə bilərsiniz. Oradakı hansı hissələrdə yerləşir və bu yazıları yazmaq üçün istifadə olunur. Adətən orta hissədə biz cədvəllərdə yazı yazırıq. Text direction isə dostlar yazdığımız mətnlərin istiqamətini dəyişdirmək üçün istifadə olunur. Biz bu ortaya Excel yazdıq və həmin yazını seçdiyimizdə text direction dedik. Məsələn, burada Excel gördüyünüz kimi necə yazılır, burada necə yazılır, burada necə yazılır. More options deyərək dostlar, buradan onun dərəcələrini seçə bilərik biz. Yəni, necə yazılmağını, dərəcələrini seçə bilərik dostlar bu hissədən. Burada marginlər düzəlir. Left margin, right margin. Marginlər də bildiyiniz kimi yuxarıdan, aşağıdan, soldan, sağdan olan abzas hissələrdir dostlar. Vertical alignment
ortadan yerləşdirmək və bu hissələrdə hardan yerləşdirmək istəyirsinizsə, vertikal olaraq necə yerləşdirəcəksiniz? Yəni vertikal nə deməkdir? Düz aşağı doğru belə. Burada yuxarı, ortaya, aşağı kimi hissələr yerləşdirmək üçün istifadə olunur. Horizontal alignment isə onun hansı formada yerləşdirilməsidir. Belə dostlar, bu hissəni də bağlayaq və buradan layout. Bunları öyrəndik, bunu öyrəndik. Sales margins, yəni həmin bu xananın marginləridir dostlar. Yəni bayaq dediyimiz kimi kənardan, soldan, sağdan nə formatda üzr istəyirəm, nə qədər abzas hissələrinin buraxılması ilə etmək üçün istifadə olunur. Növbəti hissə height və width hissələrdir. Bunlar artıq cədvəlin hündürlüyünü, cədvəlin enini təyin etmək üçün istifadə olunur. Buradakılar xananı təyin edirdi. Buradakılar isə cədvəli təyin edirdi. Log aspect ratio bu deməkdir ki, yəni bu hissəni, bu nisbəti həmişə saxla. Baxın, böyütdüyümüzdə xanalar və sətirlər eyni anda böyüyür burada. Ancaq bunu etdiyimizdə baxın, yenə də heç bir yəni hamısının bir-birinə olan nisbəti eyni formatda qalması üçün istifadə olunur. Yəni buradakı xanaların bir-birinə olan nisbətlərinin dəyişməməsi üçün istifadə olunur. Bring forward, send backward selection pane isə format menüsündən tanışıq bunlarla. Arxaya göndərmək, önə çəkmək kimi isə işlərə yarayır. Align ilə tanışıq, qrupla və rotate ilə də tanışıq. Bunun üçün bunlardan danışmayacağım. Əgər dərslərimizə dostlar izləməmişsinizsə, bundan əvvəlki dərslərimizi izləməyi məsləhət bilərdim. Pictures hissəsində şəkil əlavə etdiyimizdə qarşımızda açılan bir pəncərə var idi. Format pəncərəsi. Həmin format pəncərəsinə biraz baxaq. Remove background-la tanışıq, correction-la, color-la, artistic effektlərlə tanışıq dostlar. Bunlarla da tanışıq. Bunları da bilirik, bunları da. Ancaq bilmədiyimiz bu hissə var, sayı hissəsi. Crop vasitəsilə şəkilin hər hansı bir hissəsini kəsə bilərik dostlar. Baxın, buradan belə götürüm. Məsələn, bu hissəsini istəyirik ki, kəsilsin. Kəsdik. Baxın, bu hissəni kəsdik. Necə eləyək? Hansı hissə kəsək? Belə eləyək. Gördüyünüz kimi bu hissəni kəsmiş olduq. Kəsdirik və bir sol düyməni kənarda sıxdığımızda həmin hissə kəsilmiş olur. Cropda başqa nələr var? Crop to shape, yəni hər hansı bir şeylə kəsmək üçün istifadə olunur. Baxın, shape ilə kəsdi. Crop to shape deyək yenə. Baxın, məsələn, üçbucaq formasında kəssin. Yəni həmin formada kəsə bilirsiniz. Aspect ratio, yəni yenə bayaqçı kimi hansı formatda qalması üçün istifadə olunur. Fill doldurmaq deyək dostlar, doldurmaqdır. Yəni kənarlarını kvadrata tamamlamaq üçün istifadə olunur. Fit də hansısa bir hissəyə bunu tam yerləşdirmək üçün istifadə olunur. Yəni hansı bir kvadratın içində yerləşdirdiyim məsələn onun üçün istifadə olundu. Width və height da height hündürlüyüdür. Width isə genişliyidir dostlar. Təbii ki, bu formada hamısı dəyişir. Niyə hamısı dəyişir? Çünki biz bunu bayaq hansısa bir shape-in içinə saldıq. Həmin shape-in ölçüləri dəyişir burada normal olaraq. Ancaq sadə bir şəkil əlavə etdiyimizdə ki, əlavə edək, baxaq görək necə olur. Sadə bir şəkil əlavə etdiyimizdə gördüyünüz kimi həmin şəklin formaları buradan dəyişir dostlar. Bu qədər. Nəyə baxdıq? Bugünkü dərsimizdə biz insert menüsündə table'lara əlavə etdiyimizdə qarşımızda açılan layout pəncərəsinə baxdıq, onu öyrəndik və insert menüsündə şəkil əlavə etdiyimizdə şəkillə birlikdə bizdə açılan format menüsündə size hissəsinə baxdıq. Digər hissələrlə tanışıq deyə həmin hissələrə baxmadıq dostlar. Bugünkü dərsimizdən bu qədər. Əgər məmnun qaldıysanız, dərsimizdən yararlı oldusa sizin üçün aşağıdan bəyənməyi və mümkünsə paylaşmağı unutmayın. Gələn dərslərdən xəbərdar olmaq üçün bu hissədən kanala abunə olmağı və buradan sizin üçün ayırdığım video ilə tanış olmağı unutmayın dostlar. Gələn dərsimizdə görüşərik. Sağ olun.